Bu su axır bu yola. Nə maşınla keçə bilir, nə uşaq keçə bilir, nə ailə keçə bilir. Bütün günü günümüz budur. Aydınlıqdır dediyimiz su bəzən problemlər də yarada bilər. Bəli, bura paytaxtın Xətai rayonu Kazımağa Kərimov küçəsidir. Su xəttinin sıradan çıxması, dağılması sakinlərin gününü qara edib. Gəlirlər, baxırlar, bir-iki dənə taxta vururlar, gedirlər. Bir gündən, iki gündən sonra yenə aqibəti belə olur. 10 manat verib maşınımızı yuduzduruq, gəlib nəyimizə girib çıxır, təzən həmin gün olur. Uşaq gedir, ailə gedir, məktəbə gedən var, işə gedən var, amma palçığın suyun içindən gedir, gəlir. 3-4 ildir ki, bu vəziyyət bu yerdədir. Dəfələrlə müraciət edirik, dəfələrlə şikayət edirik. Gəlirlər bir dənə çöp vururlar, çıxırlar, gedirlər. Çöp vururlar, çıxırlar, gedirlər. Nə yaşdı keçə bilir burdan? Məktəbə uşaq aparıq, üstü başı püskündə, yayı, qışı bu vəziyyətdədir. Asfalt örtüyü püskünə düşübdür. Fanta elektrinin ağına qədər yəni qalxıbdır. Evimizdə 50 qəpik borc olan kimi gəlib suyumuzu kəsirlər. Burada su illərlə belə axır, heç kim vecinə deyil. Gəlib yalan çöp vurublar, çıxıb gedirlər. Düzdür qardaşım, elə olmaz. Kimə zəng etsən, gələcək, düzəldəcək, gəlir yalan çöp vurublar, çıxıb gedirlər. Hələ bir həftə, 10 gündən sonra yenə həmən şey olur. Camaat nə gedə bilir, nə gəzə bilir. Biz maşınımızı yuzdururuq, qıraq yerdə saxlayırıq, evə piyada gedirik. Elə şey olmur. Əraziyə gəldi, çəkiliş etdi və daha sonra bura Azərsu Açıq Səhmdar Cəmiyyətinə əməkdaşları gəldi və problemi həll etməyə çalışırlar. Problem xəttin zədələnmiş yerindən axıntı idi. Hal-hazırda qarşısının aldığı axıntının səhər tezdən həmin zədələnmiş yer dəyişilib, yenisi ilə əvəz olunacaq.